Salam dostlar, necəsiniz? Bugün sizlerle birlikte 3-4 manatlıq aldığım şeyler göstereceğim. Gəlin başlayaq. Bakın 2 tane bundan almışam. Bir mayməlidir, bir sinemalı. Arxalarda belə. Bunun bir dənəsi 20 qəpik Sonra bilmədən ayrı-ayrı almaq istəyəndə 2 dənə eyni şeydən almışam. Bunlar 10 qəpik Sonra əlbəttə ki, hər cür dişimdə aldığım o 3 dənə kart. Hər gedişimdə aldığım kart 3 dənə almışam. İkisinin belə çıxası eynidir. Bu arada biraz boğazımla sazda səsim belə çıxır. Belə 3 dənə bundan aldım. Kartın birisi də 20 qəpikdir. Bunun bir dənəsini 10 qəpik aldım belə. Sonra belə bir kitabçıq kimi bir şey aldım. Dəftər, qaralama necə istəyirsiniz işlədə bilərsiniz. Bu 90 qəpik idi və içindən belə kitab aracığı kimi şeyler çıxır. Spoiler, hepimiz öleceğiz. Kendi bildiğimi yapmasam içim rahat etmiyor. Niye düşmüyor bunlar? Neyse. Ben okuyum. Ve bazen iyi şeyler biter ki daha iyileri başlayabilsin. Sonra bugün düşersen yarın kalkarsın. Bu kız kendine acımaz artık. Böyle 4 tane bunlar. Sonra bakın bunlardan aldım. Bunun bir tanesi 20 qəpikdir və arxaları stikirdir. 1, 2, 3 tane Blackpink. 1, 2, 3. Bir tane de Chrome. Ve bundan aldım. Belə bir flamaster kimi. Ucu biri belədir. Biri de belədir. Qalı yəni. Bunun 30 qəpik bile aldım ama 50 qəpik idi. Belə biri qalındı. Biri de naziydi. Belə bu alışverişler. Bu tür videoların devamını istəyirsinizsə dostlar, abone ol, like atmağı unutmayın. Video bu kadar. Sağ olun.